Bundan almak lazım, bu baksana. Bacı mı edin? 3.20. Akras mı? Herkese salam, yeni günümüze, videomuza hoş geldiniz. Hal-hazırda bizde saat 6'dır, 5 dakika 7'ye işleyibdi. Mən isə gəlmişəm bazardan. Gecə saat 11'de iş yerini bağlayırıq. Oftoboy, Avoşnoy bazarına gedirik. Bir çox xanımlardan suallar gəldi. Keçən videolarımda nə işində işləyirsiniz? Avoşnoy toçkası işlədirəm, yəni meyvə tərəvəz satılan dükkanı işlədirəm. Gece saat 1'den sonra gedirik. Oftoboy bazar açılır. Alışverişimizi, ehtiyacımız olan her şeyi alıp gönderdik. Toçkamıza, iş yerimize gönderdik. Mən isə geldim eve. Birazdan istəyirəm. Dolma pişirəm. Həm körpələrimə, həm iş yerinə aparacağım. Pişirmədən əvvəl böyüklərimdən üzr istəyirəm bu ifadəmə görə. Biraz yuxumu almaq istəyirəm. Çünki gecə yuxusu yoxdur bizə. Bir indi yox. İşə başlayandan bəri gecə normal olaraq düzgün yuxumuzu ala bilmirik. Ya 2 saat, ya ən çoxu da 3 saat alırıq. Çalışırıq, əziyyət çəkirik. Allah əziyyətimizi yerdə qoymasın. Allah qazancımızın bərəkətini versin. Allah hər kəsə halal qazanmayı nəsib eləsin, xanımlar. Gəldim, bu güllərimin belə gözəlliyini görüb sizlərə video açmaq istədim. Dedim ki, sizlərin də gönlünüz, gözünüz sevinsin. Çox gözəl açıblar, baxsanız xanımlar, necə də gözəl, qəşəng açıblar. Sabah-sabah bu görüntüyü sizlərlə paylaşmaq istədim. Burada da var. Bunlar belə qəşəng açır. Mənə elə çox xoş gəlir ki, belə maxrovi açanda bunun toxumlarından artırmaq olur. Baxın, nə qədər toxumları olubdur burada. Baxın, toxum damcısı. Mən amma bunun toxumlarından yox, bizim küçədə əkmişdilər. Darvazanın çöl tərəfinə belə butaqlarından qırdım, gətirdim, bastırdım. Amma torpağını bunun kimi nəmli tutdum. Nəmli tutdum, tecə kök oldu. Artdı, mən də buralara da artırdım, toxumlarından atdım. Çox qəşəng açıblar, baxın, nə qəşəngdir. Bu iki qabın içində belə maxrovi açan ağ rəngi də var, o daha gözəl görünür. Bir də bunu göstərim, bunu da çox bəyənirəm. Gecə yağış yağmışdı, yağış damcıları var üstündə. Bunu da çox bəyənirəm. Bunu güya ayrı-ayrı almışam, amma heç ayrılığı da yoxdur. Bir-birinə çox bənziyirlər. Güllərim baxımsız qalıbdı. Güllərimə də vaxt ayıra bilmirəm. Heç gül kanalıma da videolar çəkib ata bilmirəm. Bunlar təmizlənəsidir ki, inkişafa gəlsin. Saralan yarpaqları, vitaminləri... Vitaminsiz qalıbdır mənim gözəlliklərim. Belə bunu toxum olur burada. Toxum olana tam bu biraz inkişaf eləsin, burada qalmasın. Bu görüntü ilə, bu xoş görüntü ilə sizlərə açılış elədim. İndi bilmirəm bu videonu neçə günə çəkərəm. Bir günə qutaramaram hər halda. İndi çalışaram, bir günə çəkib axıra çıxarım. Burada da belə yarpağı gözəlimiz var. Burada da belə biraz buralar dağınıqdır. Bu dəfə məni bağışlayın. Hər tərəfim səliqə səhmanda böyük. Burada da var, bunun hamısı təmizdən əsidir. Yazıqlar təmiz nə olub. Burada da belə balıcı-balıcı. Əhdlərim, dekabristlərim var. Bunlarımın kağızları var. Gedim indi evə biraz dincəlim, ondan sonra devam edərik. Biraz dincəldim, yuxumu aldım. İndi yemək işinə başladım.
Çok gece olmadan dedim tez pasar edim yemeğimizi de çatım işe. Burada dolmamızın içliğini hazırlayacağım. Eti karıştırmadım çünkü bu hissesinde biraz buz var dedim açılsın. Göğünü göğertisine soğanını vurmuşam. Bir kalıp et yatlarını vurmak. Et otuyu, duzunu vurmak. Burada da biber hazırladım biraz. Böyle balaca biberler var idi. Biraz böyle buruşmuş olan baklajanlar var idi. Değerlendiririm. İndi bunu klinikler almış. Biraz yumuşalıp diye. Ben de getirip evde değerlendiririm. Bir de kelem hazırladım. Bunun yanına pomidor yadımdan çıxdı getirmek. Tələsik oldu. Bu dəfə de belə olsun. Tələsik yemek hazırlayıram. Gələn dəfə 3 bacı dolmamızın tam qaydasında hazırlayarıq. Belə indi gətirin bunu qarışdırım. Bunu üstə suya salım çıxardım. Ondan sonra dolmamızı hazırlayaq qızlar. Mən çünki işə tələsirəm. Artıq dolmaları püktüm. Siz bunu 2-3 dəqiqə gördünüz, amma mənim bunu yarım saatdan çox vaxtım getdi. Tez bazar bu cür püktüm, indi qalıb qazın üstünə asıb pişməyi. Biraz kələm, biraz badımcan, biraz biber. Belə bu cür qazana da yerləşdirdim. Bir tərəfdə kələm, ortada biber, burada da badımcanlar. Burada da sos hazırladım. Sadece tomatdı, biraz soyuldum. Biz tomatdan istifadə edirik. Üstüne tökürük. İndi bilmirəm siz istifadə edirsiniz mi, etmirsiniz mi xanımlar. Baxın bu cür. Əslində bunu kələm dolmasının üstünə istifadə edirik. Mən hamısını bir ad etdiyimə görə hamısına da belə sosdan hər yaşayam. Belə bu cür suyunu da töküb pasaja mində pişməyə. Dolmamız artıq hazırdır. Pomidor bu dəfə kələmlə yerini dəyişdirdi. Pomidorun yerinə kələm oldu. İndi mən körpələrimi yedirdim. Ondan sonra tez bazar işə yollanım. Biz yeməyimizi yedik. Körpələrimi yedirtdim. İndi işə gedirəm qızlar. Bu mənim iş məzərimdir. Burada da namaz imkanı var. Burada da yemək hazırlamışam. Bir qar. Ya Allah, bismillahirrahmanirrahim. Videonun devamını inşallah akşam çekerim. Bir gündə bir videonu bitirərəm. Çalışaram ki alındıra bilərəm. Xanımların heç qurtarmaq bilmədiyi işləri. İşdən gəldim xanımlar. İş yerindən belə bir balaca smarodin gətirdim. Yəni qalan buydu. Bunu evə gətirdim. Bir balaca da vişnə qalmışdı. Bunu da gətirdim. İndi bu ikisini bir yerdə kompot edəcəm. Burada bankalarımı yumuşdum. Qəşəng suyu dərildi.
Avaşnoyda belə qalan meyvələri, ostatka olanları dəyərləndirirəm. Evə gətirib, evdə kompot edirəm. Bunu bir rus klientim dedi ki, vişnə ilə smarodini, bir də miyatanı bir ədi kompot et. Çox qəşəng dadlı alınır. Mən heç yoxlamamışam, amma indi istəyirəm yoxlayam. Görüm, necə alınacaq. Bu smarodinlə bankaların hər ikisini də tökəcəm. Smarodinin çox xeyri var. Ruslar bunu çox istifadə edir. Mürəbbəsini hələ etməmişəm. Ümumiyyətcə, heç bir mürəbbə etməmişəm. Etmək lazımdır. Az-az mürəbbə etmək lazımdır. Özüm avaşnoy satıram, amma heç bir mürəbbə etməmişəm hələ. Əvvəllər o balaca bankaları edirdim. 1 litrəlik bankalarda edirdim kompotları. İndi 2 litrəlik də etmək istəyirəm. Çünki krafinqalarımız var. Su krafinqaları. Açanda birini süzüb, onun içinə töküb. Ağzını da bağlayırsan, kırışqasını uşaqlar sok əvəzi içirlər. Ona görə biraz artıq olsun deyə 2 litrlik bankalarda etmək istəyirəm. Belə bu cür döktüm. İkisi də eyni ölçüdədir hər halda. İndi də vişnələrimizi dökək. Hələ bu cür birinci dəfə edirəm. 2 litrəlik bankaya da mən belə 200 qramlıq şəkər tostu vururam. Çox vurmuram. Biraz öz dadında qalmağını istəyirəm kompotun. Çox şirəli olmağını istəmirəm. Nə də ailədə elə çox şirin xoşlamırıq. Uşaqlar da xoşlamır, yoldaşım da, elə həmçinə mən də. Addenli vişnə kompotunu dedəcəm. Smarodinsiz. Bir dənə qara moruq kompot etmişim. Onu da elə bu cür korzinada qalmışdı. Satılmadı. Yəni, satılmadı deyəndə bir korzina qalmışdı. Gördüm, ötür. Səhərə qaldısa da qəşəngə olmayacaq. İndi satmaqdan ötəri alınmayacaq. Mən də evə gətirdim, bir banka kompot etdim. Biraz da bunu tökək. Yavaş-yavaş mürəbbələr etmək lazımdır. Bir də bir leğen pomidor gətirmişəm. Biraz əzilən pomidor, çatlayan pomidorlar var. Onu da istəyirəm. Sos kimi edəm. Qışda kənd çolpalarınla qəşəng alınır. Baxın, belə miyata da atacağım. Hərisində bir-bir. Miyatan biraz qaralıbdır. Qaralsa da qəşəng alınır. Bir stəkanda obrisinə tökün. Birini bağladım, suyu tefalda qaynadıram. Tefalda 2 litrəlik olduğuna görə elə bir tefal bir bankaya yetdi suyu. Bunu biraz belə oynadıram, çünki pesoqu ərisin. Ondan sonra ağzı da çövürüb üstünü örtəcəyəm. Baxın, rəngi qəşəng çıxmağa başladı. Smarodinin qəşəng rəngi çıxır. Bunu götürüm xanımlar, indi buradan yer hazırlamışam, buraya qoyacağım. Kompotum da hazırdır xanımlar. Belə bu cür ağzı üstə çevirdim, üstünü örtdüm. Səhərə tən elə bu cür qalsın. Bu üstünü örtdüyüm biraz yuxadır, qalın örtəcəyəm. İsti qalsın, qəşəng alınsın.
Bunu da bir hafta bundan qabaq etmişdim. Burada qara moruqdur. Bir dilim apelsin, bir dilim de limon vurmuşam. Bir stekanda toz şəkər vurdum. Qaynar su töküb elə bunu etdiyim kimi etmişəm. Mən əvvəl bu cür etmirdim. Bunu bil etməyə başlamışam. Biz əvvəllər bankanın içinə meyvələri yığırdıq. Soyuq su tökürdük. Ondan sonra qazana yığıb qazanda qaynadırdıq. Yəni belə görmüşük, belə bilirdik. Bunu heç etməmişdim. İndi bir baxarıq, görərik necə alınır, dadında fərqi nə olur. Məncə belə orqanik olar. Yəni vitaminləri çox ölməz. Görək necə alınacaq. İndi hər halda siz edirsiniz. Yorumlarda yazarsınız. Sizin fikirləriniz də çox önəmlidir mənim üçün. Hərədən bir şey öyrənəndə daha qəşəng olur. Yəni mən çox sevinirəm hərədən bir şey öyrənməyə. Belə qış hazırlığımız yavaş-yavaş başladı. Mən qolumu çərməyib belə dəmdəzgahla qış hazırlığı edə bilmirəm. İşdən gəlib elə bir-iki bağlasam. Buna da şükür. Çünki işdə də çox yorulurum. Gecə bazara gedirəm. Alınmır. Yəni qolumu çərməyib bir günümü ayırıb bu işləri görmək də alınmır. Çünki o bir işlərim də qalır. Ancaq işdən gələndən sonra bir saatdə işdən tez çıxıb gəlib bu cür xırda para bağlayıb nə başarsam etsəm yaxşıdır. Bunun özü də bir başarıdır. Bütün işlərin içində qış hazırlığını da etmək. Belə gətirin, mən indi bir stəkan qəşəng çay süzüm, çay içim. Ondan sonra görək günümüzün devamı necə olacaq. Hal-hazırda gecə saat 10-dur. Yeməyim var. Dolma pişirmişdim. Bir də ki, biraz göy lobya pişirdim. Səhərə də yetir uşaqların yeməyinə. Rahatım, yemək tərəfdən rahatım bugün. Bütün işlərimi gördüm, yüngülləşdirdim. Yeməyimizi yedik, ondan sonra çayımı süzdüm. Rahatın batonçik konfetinlə bir stəkan çayımı içəcəm. Elə burada sizlərlə sağollaşacağım xanımlar. Sabah saat 8-də iş yerində olasıyam. İş yerinə gedənətən nə başarsam çəkəcəm. İş yerindən gələndən sonra nə başarsam çəkəcəm. Sizlərlə günlük vlog olaraq paylaşımlar edəcəm. Sizləri vlogsuz qoymaq istəmirəm. Ona görə həm videolar çəkməyə çalışıram, həm işimi görməyə çalışıram, həm analığımı etməyə çalışıram. Körpələrim hələ balacadır, onlar da qulluq istəyirlər. Yeməyi də, çay çörəyi də hər şey qaydasında edirəm. Şükür səhərə də yeməyimiz var. Ali artıq böyüdü, maşallah. Yeməyi ısıdıb yiyə bilirlər, çaylarını içə bilirlər. Mən hər şey hazır edirəm. Onlara qalıb bir yemək. Səhər ertə stolun üstünə hər şey hazırlayıram. Pendirdi, yağdı, baldı, çörəkdi. Üstünü örtüb gedirəm. Durandan sonra əl üzlərini yuyub, bir stəkan çaylarını süzüb içirlər. Ondan sonra üstlərini örtürlər. Ya da xaladinikə yerləşdirir. Ali artıq sorumlu alıb. Balaca körpəm. Maşallah, artıq hər şey bilir. Ona görə rahatam. Belə xanımlar, bugünlük bu qədər olsun. Umarım sizlər üçün maraqlı alınmış olar. Hər tərəfli videolar çəkib paylaşa bilmirəm. Bu cür söhbət edirəm. Biraz iş görürəm. Yenə vlog halinə gətirib sizlərlə paylaşıram. Bugünlük bu qədər olsun. Gecəniz xeyirə qalsın. Allaha əmanət olun.